Azərbaycan tarixinin dönüş nöqtəsi olan vətən müharibəsində cinsiyyətindən, yaşından, milliyyətindən asılı olmayaraq hər bir vətəndaşımız arxa və ön cəbhədə öz yerini aldı. Vətən müharibəsində biz işğal olunan torpaqlarımızla bərabər millət olaraq itirdiyimiz öz güvənimizi də qaytardıq. Bu müharibədə tarix yazan xeyli qəhrəmanlar tanıdıq. Vətən müharibəsi qəhrəmanı dedikdə, ağla gələn ilk isim Tehran Mənsumovdur desək, yəqin ki, yanılmarıq. O, 29 dekabrda Şuşanın azad olunmasına görə medalı ilə təltif olunub. Bundan öncə isə Polkovnik Tehran Mənsumov Vətən müharibəsində iştirakına görə Vətən uğrunda medalı ilə təltif olunmuşdu. Vətən müharibəsinin elə ilk günlərindən Azərbaycan xalqı onu qəhrəman görürdü. Döyüşlərdə cəsarət və rəşadət göstərmiş və bugün canlı əfsana kimi gözlər önündə ucalan Tehran Mənsumovun qəhrəmanlığı kadrlardan da aydın görünür. Minatan mərmisi onun 2-3 metr yaxınlığına düşsə də o soyuqqanlığını itirməyib ölümün gözünə dik baxır. Batinkalarım çox dolucu. Neçə gündür buralardayıq. Başda indi görək vəziyyətimizi yoxlayarıq. Ağzından. Ölmanlar mı? Çək da axmağın bir axmaq. Millət görsün də güllə, boran, fırsatın arxasında nədər çəkirik. Sən də boynumu əyəcəksən. Boynumdan da əyəcək, deyəməsəydim. Mən sənə demişdim. Leşləri qaldı qıraqda, hər şey qoyub qaçdılar. Üç dənə kamaz götürdük. Üç dənə kamaz, polnu sırsatla. Komandiri əsir tutmuşduq. Yaralı uzanmışdı. Yaxınlaşanda granatı çəkdi, özünü partlatdı. Bir dənə də belə pekanan bizi atırdı. Tehran Mənsumov tək bugünün deyil, həm də gələcəyin qəhrəmanıdır. Çünki gələcəyin Azərbaycan əskəri də məhz belə igidlərin yazdığı qəhrəmanlıq tarixinin fövqündə böyüyəcəklər. Vətənpərvər, cəsur və qorxmaz idilər. Onlar meşədən keçib Şuşaya girənə qədər döyüşüb düşməni öz üzərimizə çəkirlər. Və həmin gün şəhidlərimizin qanı bahasına hədəfə çatırlar. Və noyabrın 4-də Daşaltını işğaldan azad edirlər. Sonrakı günlərdə də düşmənin saysız əks hücumlarını dəf edirlər. Həmin döyüşlərdə Naxçıvan xüsusi təyinatları xüsusilə Anar Əliyev və Nihat Babayevi böyük qəhrəmanlıq göstərən Renat Şıxnəbiyev, Əli Kərimov və Elnur Şirinovun igidliyi gələcək nəsillərimiz üçün bir örnək olur. Ayın 7-si artıq Şuşaya şanlı bayrağı sancdıqdan sonra ilk azan oxunur. Oxunan azan səsi və dövlət himnimizi eşidən yaralılarımıza sanki yenidən həyat verildi. 44 günlük müharibə dünya hərb tarixində yeni bir döyüş taktikası olur. Batinkalarım çox dolucu. Neçə gündür buralardayıq. Başda indi görək vəziyyətimizi yoxlayarıq. Sağ olsunlar. Ölmanlar mı? Güllə, boran, tursatın arxasında nədər çəkirik. Sən də boynumu əyəcəksən. Sözsüz ki, Mənsumovun 2-ci Qarabağ müharibəsində qazandığı uğurlarda 1-ci Qarabağ müharibəsində qazandığı təcrübələrin böyük rolu var. Ali Başkomandanımız Cənab İlham Əliyevin göstərişi ilə Tehran Mənsumov 2005-ci ildə igidliyə görə, 2017-ci ildə vətən uğrunda və 2020-ci ildə isə 2-ci Qarabağ müharibəsində Şuşanın azad olunmasına görə medalları və Azərbaycan bayrağı ordeni ilə təltif olunub. Tehran Mənsumov öz övladlarını da hər zaman vətənpərvər ruhda böyüdərək, onlara vətənin hər qarışı sənin qeyrətindir, deyir.